həyatında? Atmaqla iş düzəlir? Atmaq? Hə, cəmaat deyil, kimsə özünü yuxarıdan atıb yaxşı eləyir. Adam özünü atmır. Vaxtında eləyərdik. Vaxtında eləyə, cəmaatı da yığmayın bura. Yalandan qızışdırmayın. Vaxtında gedin müdürlüyə deyin. Yığışdırmayın, daha çıxın gəlin. Söhbət 15 yaşlı qızlar. Mənim evimdə uşağım var. Mən evdə tərbiyə vermək lazım idi uşağına. Döyüşür, oxumusunuz, dədənin hesabını oxuyanlarsınız da hanınızda. Kimin hesabına? Öz ağlınızla oxumusunuz? Demək istəyirsiniz, məktəblərdə rüşvət var? Hər yerdə var o. Sən yaxşı bilirsən, hər yerdə var. Nə düşünürsən? Ümumiyyətlə, sən nə aparmalıdır? Bizim deyirəm, deməli. Cəmatın yaxınlaşdırılır. İlha gedin, o yandaşdırılır. Sən vətəndaşdır, mənim sənin yanında uşağım var evdə. Bir də qızışdırım, köyləyəm. Sən burada da bilirsən, sən yenə gəldin. Bəli, bura bax. Çəkirsən, bura gəl. Əlbi çəkir. Əlbi aç, əlbi aç. Əlbi çəkir. Aç, mən də açıram. Bunun, mən qadınam, mənim əlimin içinə bax. Sən kişisən, sən əlimin içinə bax. Görüm, hansımız işləyib ölkə. Yəcək burda. Hə? Kişisən, hə? Şalvar giy gəzir. Kişiyəm, sən üçün deyilim. Bax əlimə, gördün? Bax onun əlinə. Adını kişi qoyun. Sən iş işləyən vaxtındır. Siz çox sağ olun, siz daha çox işləyirsiniz. Hə, düzdür, çox sağ olun. Hə, pulunu istəyirəm. Atom verəcək pulunu, yadından çıxmasın. Atom böyrümdə idi, ama ondan gətirəcək. Verəcəklər, nə olacaq?